Son günlər deputat Araz Əlizadənin Türkiyə və Nuru Paşaya qarşı hörmətsiz ifadələri cəmiyyət tərəfindən kəskin şəkildə qınanılır. Şərq qəzetinin baş redaktoru Akif Aşırlı məsələyə münasibət bildirərək deyib ki, Nuru Paşaya və Qafqaz İslam Ordusuna qarşı səsləndirilən fikirlərin kökündə sifariş dayanır. Mən də hesab edirəm ki, Qafqaz İslam Ordusuna və ümumiyyətlə Qafqaz İslam Ordusu komandanı Nuru Paşaya qarşı haqsız hücumların, böhtanların kökündə harbansa bir sifariş dayanır. Bu sifariş Azərbaycanı və Türkiyəni istəməyən Azərbaycanda milli təsiratlara qarşı həmişə mənfi münasibət göstərən bir qrup insanın, bir siyasətçinin hardan aldığız, hardansa aldığı o sifarişin nəticəsində söylədiyi böhtanlardır. Əgər o böhtanlara baxsa, o söylənlərin heç bir tarix əsası yoxdur, heç bir fakta söykənmir. Sadəcə nağıldır, bayatıdır. Heç bir yəni dəlil sübut olmadan Nuru Paşaya və Qafqaz İslam Ordusuna qarşı hansı ki Azərbaycanın istiqlaliyyəti, ərazi bütövlüyü üçün qanlar tökən 1136 şəhid vermiş bir orduya qarşı və eyni zamanda Azərbaycanın dar günündə dəstək verən Türkiyəyə qarşı bunlarda bir qısqanclıq, bir qərəz hissi var. Görünür, bu insanlar antimilli insanlardır və bu antimilli insanlar hardansa yol tapırlar, onlar Azərbaycan parlamentinə də düşə bilirlər. Azərbaycanda müxtəlif təsisatlarda təmsil oluna bilirlər, ancaq Azərbaycan xalqı onların cavabını verir. Yəni, bu son dönəmdə sosial şəbəkələrdə, qəzetlərdə, mediada gedən müzakirələr onu sübut etdi ki, Azərbaycanda milli əzm yüksəkdir. Millətin bu əzmini qırmaq, Türkiyə və Azərbaycan arasında münasibətləri kəskinləşdirmək və qırmaq mümkün deyil. Yəni, bunlar milli düşüncənin əleyhinə olan bir qrup insanın Azərbaycanda yeritmək istədiyi, fikir formalaşdırmaq istəkləri heç vaxt baş tutası deyil. Müasir İnkişaf İctimai Birliyinin sədri Mübariz Göyüşov da məsələyə biganə qalmayıb. O deyib ki, bir millət vəkilinin məsuliyyətsizcəsinə səsləndirdiyi fikirlər Azərbaycan-Türkiyə münasibətlərinə zərər vura bilməz. Bilirsiniz, mən ilk öncə çox təəssüf eləyirəm ki, bir millət vəkilinin dilindən belə bir ifadəni eşidirik. Çünki millət vəkili məsuliyyətli bir şəxs anlamı gəlir, böyük bir status daşıyır və o səsləndirdiyi hər bir fikirdə diqqətli olmalıdır. Xüsusən Azərbaycan-Türkiyə münasibətləri ilə bağlı fikir səsləndirirsə, bizim münasibətlərimizin indiki məqamında bu cür məsuliyyətsiz, necə gəldi və münasibətlərə xələl gətirə biləcək şəkildə ifadələrin işlətməsini mən çox ciddi şəkildə qınayıram. Amma mən hesab edirəm ki, bayaq da qeyd elədim ki, bu münasibətlər hal-hazırda elə bir yüksək inkişaf mərhələsindədir ki, bəlkə də tarix boyu belə bir inkişafını yaşamayıbdır ki, bir millət vəkilinin və yaxud başqa bir şəxsin olsun məsuliyyətsizcəsinə söylədiyi fikirlər bu münasibətlərə xələl gətirə bilməz. Sadəcə olaraq onlar bu inkişafı gözləri götürmürmü deyək, qəbul edə bilmirlər, qəbullana bilmədiklərinə görə də zaman-zaman öz mahiyyətlərinə uyğun, daim xidmət elədikləri yerlərin, qurumların, şəxslərin maraqlarına uyğun, ideologiyaların maraqlarına uyğun açıqlamalar verirlər. Amma hər bir mənfi hadisənin içərisində bir müsbət məqam da olur ki, bu hadisə zamanında mən müşahidə elədim ki, internetdə, saytlarda, mediada, mətbuatda və xüsusən sosial şəbəkələrdə çox ciddi qınaqla üzləşdi bu açıqlamanı verən şəxs, bu açıqlamayla çıxış edən şəxs və bu özü göstərir ki, bizim münasibətlərimiz hansı səviyyədədir. Və bu özü göstərir ki, onun fikirləri geniş cəmiyyət tərəfindən qəbul olunmur, qətiyyətlə pislənilir və Azərbaycan xalqı yaxşı xatırlayır ki, onun çətin məqamında, ağır bir durumunda kim ona yardım əlini uzadıbdır, Nuru Paşa kimdir, Nuru Paşa komandanlığında gələn orduda döyüşən insanlar hansı qəhrəmanlıqları göstəriblər, onlar Azərbaycan xalqına, Azərbaycan dövləti üçün hansı xeyri veriblər, faydanı veriblər.